Sentyabrın 28-də Yeni Azərbaycan Partiyasının Mərkəzi Qərərgahında Yeni Azərbaycan Partiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdürü, Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədr müavini Sevinç Fətəliyeva ölkəmizdə səfərdə olan Rusiyanın 7 Nayar Rusiya Partiyasının gənclər qolu olan Maladaya Qvardiya Ümrusiya İctimai Təşkilatının nümayəndə heyəti ilə görüşüb. Qonaqları salamlayan Sevinç Fətəliyeva Azərbaycanla Rusiya arasında münasibətlərin yüksələn xətlə inkişaf etdiyini deyib. Sevinç Fətəliyeva bildirib ki, münasibətlərin inkişafında qarşılıqlı səfərlərin də böyük əhəmiyyəti var. Onun sözlərinə görə, sentyabrın 27-sində Rusiya Prezidenti Vladimir Putinin ölkəmizə səfəri də bu baxımdan önəm kəsb edir. Yeni Azərbaycan Partiyası ilə 7 Nayar Rusiya Partiyası arasında əlaqələrin yüksək səviyyədə olduğunu deyən şöbə müdürü, iki ölkənin hakim partiyalarının əməkdaşlığının genişlənməsinin əhəmiyyətini vurğulayıb. Sevinç Fətəliyevanın fikrincə, Maladaya Qvardiya Təşkilatının nümayəndə heyətinin Azərbaycana səfəri bu önəmin göstəricisidir. Yeni Azərbaycan Partiyası üzvlərinin 40%-nin gənclərdən ibarət olduğunu deyən Sevinç Fətəliyeva hər iki partiyanın gənclər arasında əlaqələrin genişlənməsini çox müsbət hal kimi dəyərləndirib. Azərbaycana səfər etmələrindən məmnunluğunu bildirən 7 Nayar Rusiya Partiyasının gənclər qolu olan Maladaya Qvardiya Koordinasiya Şurasının üzvü təşkilatın Tatarıstan Regional Şöbəsinin rəhbəri Dinar Bariyev Azərbaycanla Rusiyanın strateji tərəfdaş olmaqla yanaşı həm də dost ölkələr olduğunu diqqətə çatdırıb. Yeni Azərbaycan Partiyası ilə 7 Nayar Rusiya Partiyasının əməkdaşlığının əhəmiyyətindən danışan Bariyev qeyd edib ki, hər iki partiyanın gənclər arasında da sıx dostluq münasibətləri mövcuddur. O bildirib ki, nümayəndə heyətinin tərkibində təşkilatın müxtəlif regionlar üzrə strukturlarının rəhbər şəxsləri təmsil olunur. Bu da partiyaların gənclər arasında dostluq münasibətinin göstəricisidir. Bariyev gənclər arasında əlaqələrin daha da inkişaf etdirilməsinə maraqlı olduqlarını söyləyib. Görüşdə daha sonra qarşılıqlı maraq doğuran məsələlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Jalə Bayramlı, Orxan Elxanlı, Səs TV.